təhsil müəssisələrinin, pedaqoji işçilərinin, dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində çalışan, bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlər istisna olmaqla, dərs yükü normalarının müəyyən edilməsi haqqında Nazirlər Kabinetinin 2010-cu il qərarında dəyişiklik edilib. Bununla bağlı Baş nazir Novruz Məmmədov qərar imzalayıb. Qərarda adından və birinci hissəsinin birinci abzasından dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində çalışan bilik və iki bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlər istisna olmaqla sözləri çıxarılıb. Həmçinin birinci hissəsinin üçüncü abzasında göstərilib ki, bu tipdən olan ümumi təhsil məktəblərində, gimnaziya və liseylərdə, peşə məktəbləri və peşə liseylərində müəllimlərin bir stavka dərs yükü 18 saat olmalıdır. Bildirilib ki, bu zaman həftəlik dərs yükü 2 stavkanı aşmamalıdır. Eyni zamanda idman və incəsənət məktəblərində müəllimlərin, məktəbdən kənar təhsil müəssisələrində dərnək rəhbərlərinin həftəlik 1 stavka dərs yükü 12 saat olmalıdır. Bu zaman həftəlik dərs yükü 3 stavkanı aşmamalıdır. Bu qərar 2019-cu il sentyabrın 15-dən qüvvəyə minir.